44 günlük vətən müharibəsi ərəfəsində ermənilər demək olar ki, gündəlik olaraq Azərbaycanın mülki əhalisini hədəf alırdı. Gəncədə, Bərdədə, Tərtərdə törədilən terror aktları erməni cinayətinin sübutudur. Düşmən həmin ərazilərdə qadağan olmuş silahlardan, kasetli bombalardan, fosforlu mərmilərdən istifadə edirdi. Bunu Beynəlxalq İnsan Hüquqları Təşkilatları, Human Rights Watch, Amnesty International və BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı da təsdiqləmişdi. Eyni zamanda silahlı münaqişələrin aparılması üsullarının və vasitələrinin müasir beynəlxalq hüquqla məhdudlaşdırılmasını nəzərə alsaq, ermənilərin qadağan olunmuş silahlardan istifadə etməsi 4 Cenevre Konvensiyasına və 2 əlavə protokoluna riayət olunmadığını göstərir. Çünki müəyyən edilmiş beynəlxalq hüquq norma və prinsipləri müharibə üsullarını məhdudlaşdıraraq çalışır ki, mülki əhaliyə, mülki infrastruktur obyektlərinə deyil, yalnız legitim hərbi hədəflərə zərbə endirilsin. Lakin bunun əksinə olaraq, Ermənistan tərəfindən istər münaqişə zonasında, istərsə də həmin zonadan uzaqda yerləşən Azərbaycan ərazilərindəki mülki infrastruktur obyektləri hədəf alındı. İnsanlar qətlə yetirildi. Bütün bu olaylar isə müharibə cinayətinin və döyüş meydanında uduzan, terror aktları həyata keçirilməsini rəhbər tutan Ermənistanın asimmetrik müharibə üsuluna əl atmasının faktiki göstəricisi oldu. Qeyd edək ki, Ermənistan silahlı qüvvələrinin qadağan olunmuş silahlardan mülki əhaliyə və yaşayış məntəqələrinə qarşı istifadəsi 44 günlük vətən müharibəsi ilə yanaşı 2016-cı ilin aprel döyüşləri zamanı faktlarla təsdiqini tapıb. Düşmən aprelin 2-sindən etibarən qəsdən və intensiv olaraq Azərbaycanın mülki əhalisini və mülki obyektlərini ağır artilleriya və iri çaplı silahlardan atəşə tutmaqla bərabər ağ fosfor kimi kimyəvi tərkibə malik olan mərmilərdən istifadə edib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. Sənəddə qeyd olunub ki, belə mərmilərdən istifadə olunması faktını onlardan birinin Tərtərin Əskipara kənd ərazisinə atılması və təsadüfən ilkin hədəfdən yayınaraq becərilən pambıq tarlasına düşməsini Anama mayın onun daşkarlayıb. Əgər mərmi kənddə əhalinin sıx məskunlaşdığı əraziyə düşsəydi, çoxsaylı insan tələfatı və yaralanması ilə nəticələnə bilərdi. Bütün bunlara baxmayaraq, Ermənistan Azərbaycanla silahlı münaqişəyə girdiyi hər bir tarixdə qadağan olunmuş silahlardan istifadəyə son qoymadı. Ötən gün Anama tərəfindən həyata keçirilən Cəbrayıl rayonu ərazisində keçmiş silah sursat anbarının təmizlənməsi əməliyyatları zamanı aşkar olunan 17 ədəd ağ fosfor tərkibli mina atan mərmiləri Ermənistanın dinc əhaliyə qarşı düşmənçilik niyyətini bir daha sübut etdi.